Uzun illər özünü televiziya sahəsində sınayan gənc rejissor Sənan Vəliyev indi də özünü kino sahəsində göstərməyə başlayıb. Sənan Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə İşığa Doğru adlı qısa metrajlı bədii filmin çəkilişinə başlayıb. Ümumi olaraq hadisələr kənd yerində baş verir. Kənddə yaşayan bir uşaqdır. Bu uşaq məktəbdə, yoldaşlarının arasında hamısından üstündür, fəaldır. Bir də uşaq idman dərslərində, qaçış yarışlarında hamıdan üstün olur bu uşaq. Eyni zamanda uşağın atası rəhmətə gedib, anası da ağır bir xəstəlikdən əziyyət çəkir. Yəni yataq xəstəsidir anası. Filmdə həmçinin gülüş doğuran surət də var. Kimdir o surət? Film boyu bizdə başqa bir obraz da var. Gülməli obrazdır. Biraz da filmə rəng qatır da. Tamaşaçını çox belə ağır vəziyyətdə saxlamır. Film ümumiyyətlə dramaturgiya üstündə qurulubdur. Həmin aktyor bizim Xəzər televiziyasında yayımlanan Qaynana filmində Dünyamalı obrazını yaradır. Adı Cavanşirdir. Çox talantlı aktyordur. O bizdə dəli rolunda gedir. Çəkiliş məkanında olan Star Life həm aktyorları, həm kadr arxasını, həm də filmin ümumi mahiyyətini tamaşaçılara çatdırmağa çalışdı. Gəldilər ki, uşaq evinə, İqtisadi uşaq evinə də. Mənə deyir ki, sənin sifətində quruluş var da, sən istəyirsənsə sənət çəkək, götürdülər. Deyən ki, bu rol, hər bir rol mənim üçün əzizdir. Oynadığım, razılıq verdiyim hər bir rol mənim üçün çox əzizdir. Nə qədər evladlarımı sevirəm, o qədər də oynadığım, yaratdığım rolları sevirəm. Dəvət alınanda çox böyük məmnuniyyətlə razılıq verdim. Çünki əvvəla filmi çox sevirəm və filmə çəkilməyi ondan da çox sevirəm. Burada da əri həyat yoldaşı şəhid olmuş bir xanımdır. Özü də öz həyatının son günlərini yaşayır, yataqdadır. Tezliklə film hazır olacaq. Onu da deyək ki, filmi ilk dəfə Xəzər TV-də izləyəcəksiniz. Hələlik isə yaradıcı heyətə uğurlar arzulayırıq.